Hər vaxtınız xeyirli olsun, əziz izləyicilərimiz. Bugün sizlərə Mərdəkan qəsəbəsində Qastronom Marketin yaxınlığında yerləşən bir mərtəbəli bağ evini təqdim etmək istəyirəm. Torpaq sahəsi 7 sotdur. Həyətində filtrli hovuz, söhbətgah, manqal, yay mətbəxi və mühafizəçi üçün evi var. Bağ evində təhlükəsizlik sistemi, fiber optik internet xətti, içməli su, qaz və işıq xətləri çəkilib. Daimi yaşayış olan massivdə yerləşir və il boyunca yaşamaq üçün yararlıdır. Evin sahəsi 180 kvadrat metrdir. Mətbəx, qonaq otağı, 3 yataq otağı və 2 sanitar qovşağı var. Evin istilik sistemi kombidir. Hər otaqda split kondisioner quraşdırılıb. Əziz izləyicilərimiz, ümid edirəm bugünkü təqdimatımı bəyənəcəksiniz. Bizim kanala abunə olmağı unutmayın. Allah Taala hər birinizə gözəl ev, isti, ocaq nəsib eləsin. Və həmçinin, elan yerləşdirmək üçün aşağıda qeyd edilən nömrə ilə əlaqə saxlaya bilərsiniz. 055 220 67 57